Mingəçevirdə sosial yardım düzəltmək adıyla dələduzluq edən şəxs saxlanılıb. Vətəndaşlardan daxil olan çoxsaylı şikayətlər əsasında paytaxt sakini Xoşbəxt Quliyev polis əməkdaşları tərəfindən tutulub. Həmin şəxs zərər çəkənləri müxtəlif dövlət qurumlarında işlə təmin etmək, sosial yardım düzəltmək və digər vədlərlə aldadaraq onların vəsaitlərini ələ keçirib. Məhkəmənin qərarı ilə Xoşbəxt Quliyev barəsində həbs qəti imkan tədbiri seçilib. Polisdən bildirilib ki, özünü Tuncay adı ilə təqdim edən Xoşbəxt Quliyev əməllərindən zərər çəkən şəxslər polisə müraciət edə bilərlər.